Salam uşaqlar və kanalımızın izləyiciləri. Bu gün mən Aminə Babayeva sizə yeni dərsimi təqdim edəcəm. Bugünkü mövzumuz olacaq major xromatik qamması. Gəlin major xromatik qammasına nəzər yetirək. Major xromatik qammasında səslər yuxarı gedərkən 3 və 6-cı pillələr dəyişilməz qalır. Digər pillələr isə Yarım ton hər biri ucalır, yəni zəlləşir. Qaydarkən isə 1 və 5-ci pillələr dəyişilməz qalır, qalan bütün pillələr isə yarım ton dəmləşir. Gəlin baxaq. Do olur nə? Do, do, do cis. Un re yarım ton zəlləşir, olur re cis. Mi 3-cü pillə olduğu üçün dəyişilməz qalır. Fa, fa cis. Sol, sol cis olur. La 6-cı pillə olduğu üçün dəyişilməz qalır. Sibimol, sibekar ton. Qaydalarkən Qa isə 1 və 5-ci pillələr dəyişilməz qalır. Gəlin baxaq. Yəni do dəyişilməz qaldı 1-ci pilləm. Si bəmləşir olur sibimol. La bəmləşir olur labimol. Sol qalır yerində. 5-ci pillə olduğu üçün. Fajir, fabekar. Mi, mi bimol, re, re bimol, fa to. Deməli necə oldu? Yuxarı qədərkən 3 və 6-cı pillələr dəyişilməz qalır. Digər bütün pillələr isə yarım ton zəlləşir. Qaydarkən isə 1 və 5-ci pillələr dəyişilməz qalır. 1 və 5-ci Pelələr dəyişilməz qalır. Qalan bütün pillələr isə əmləşir. Dəqiqətə görə təşəkkür edirəm.